Salam, hər vaxtınız xeyir olsun. Çox əla bir təklifdir. 2 otaqlı Arendaz kanalının izləyiciləri. Bu video rolikə sonuna qədər baxın. Videonun daxilində dolğun məlumat verəcəm. 2 otaqlı evdir, tam təmirlidir. Əla bir qiymətə satılır. Dayanacağa çox yaxın bir ərazidir. Hündür bir yerdə yerləşir. Burada yəni nəmişlikdən söhbət belə gedə bilməz. Zəng vurun, mənim nömrələrim çıxacaq ekranda. Görüşəyin, evə baxın, yerinə baxın. Belə bir xudmani həyəti var. İstənilən avtomobildə sərbəst şəkildə həyətinə daxil edilə bilir. Sanitar qovşaqdır. Aksesuarları bağlayıbdır. Yeri isti poldu. Satılıq məqsədi ilə tikilmiş 2 otaqlı ev deyil. Sırf öz yaşamaları üçün tikilmiş evdir. Mənimlə əlaqə saxlayın. 077-402-69-89. Koridor sistemlidir, görürsünüz, gözəl, rahat bir evdir həqiqətən. Qiymət də çox əla qiymətdir. 32 min manata həyətinə sərbəst şəkildə avtomobil daxil olunur. Asfalt küçəsi var, qaz su işıq daimidir, mərkəzləşdirilmiş kanalizasiya sisteminə qoşulubdur. Mətbəxdir. Pəncərələrinin qarşısında heç bir maniyə dayanmayıbdır. Heç bir maniyə pəncərələrinin qarşısında yoxdur. Səliqəli. Görürsünüz, işlənilibdir. Təkrar bir də qeyd edirəm. Satılıq məqsədi ilə tikilmiş ev deyil. Yataq otağıdır. Cüt daşla inşa olunub, kombi sisteminə qədər çəkilibdir. Baxın, görürsünüz. Təcili satılır. Təcili 32 min manata satılır. Real müştərilər zəng vursun. Ekranın sağ yuxarı küncünə 077 ilə çıxacaq nömrə. 402-69-89. Qonaq otağıdır. Kifayət qədər iri ölçüdə qonaq otağı var. Öz həyətində tikibdir. Satılıq məqsədi ilə tikilmiş ev deyil həqiqətən. Əlaqə saxlayın, görüşəyin, birbaşa ev sahibi ilə tanış edim sizi. Danışıb, razılaşıb alın. Çox gözəl bir təklifdir həqiqətən. Razdelni 2 otaqlı, həyətinə maşın daxil olan 32 min manata. Bugünkü gün yoxdur xırdalanda deyərəm ki. Tam səliqəli, bugünə bu qədər, sağ olun, salamat qalın.